Orada uşaqlar sevindilər. Dedilər, balalar hamısı bir-birinə bax. Əmimiz getdi su gətirməyə. Əbəlfəz bu cür nə idi? Əmimiz getdi su gətirməyə. Bir-birinə dedilər, əmimiz getdi. Bax, bu yandırır Əbəlfəzi. Əbəlfəz deyir, gəldi. Əbəlfəz keçdi. Gəldi, çatdı Fərata. Fəratdan suyu götürdü. Deyirlər, içmək istəyəndə Zəkərə, Ətəşə, Hüseyn. Dedi, Hüseyn içməyib, mən içmərəm. Ondan sonra meşki doldurdu. Meşki doldurandan sonra gəlir ki, suyu gətirsin. Amma düşmən hərəsi bir tərəfdən Əbəlfəz deyir, elə çalışır, heç nə olmasın. Deyirlər, qucaqlamışdı meşki. Bax, mən bir dənə tarix deyim sizə. Meşki qucaqlayıb. Niyə qucaqlayıb? Qoy nizələr, oxlar mənə deysin, meşkə deyməsin. Düşmən vurdu, sağ əlin saldı. Ağanın sağ əli düşdü. Ondan sonra sol əlin saldı. Amma yenə də ümidi var ki, məşki çatdıraram. Bir yerdə idi ki, Fəvəqəfəl Abbas. Abbas dayandı. O da bu idi ki, ox atdılar məşkə. Düşdü daha ağzından yerə. Dedi, daha hara gedirəm. Bir başqa oxu da atdılar. Həmən ox gəldi, batdı Əbəlifəzin gözünə. Bir tarixçi yazırdı ki, Əbəlifəz oturdu yerə. Gözündən oxu çıxartmaq istəyir, əllər yoxdu. Deyir, baş... Ah, dizləri ilə oxu tutdu, başını biraz aşağı əydi ki, oxu çıxartsın, başını əyəndə başındakı düşdü yerə, düşmən fürsətdən istifadə edib əmudla vurdu Əbəlifəzi. Vuranda qışqırdı, ədriknə, ya əxa, ay qardaş çatdır özüvi. Hüseyin, deyir Hüseyin inanmaq istəmirdi, üzü tutdu Zeynəbə, dedi, bu qardaşım Abbasın səsidir. Əl an inkəsərə zəhri beli qırıldı Hüseynin ki. Ələ o lənətullah ələli qovmuşsa.